أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي اللهم قربني فيه إلى مرضاتك وجنبني فيه من سخطك ونقماتك ووفقني فيه لقراءة آياتك بِرَحْمَتِكَ يَا اَرْحَمَا الرَّاحِم۪ينَ Amin Ya Rabbel Alemin. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem məhcid əhlinə, mühterem müminlərə. Allah'tan diliyək, etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları və Qur'an-ı Kerimdən oxuduğumuz ayələri, surələri bizdən ali dərəcədə qəbul eləsin. Amin. Sözün həqiqi mənasında biz bu günlərimiz üçün, bu səhərlərimiz üçün nə qədər Rəbbimizə həmdələr, sənalar, şükürlər etsək yenə də azdır. Yalnız mən Allahım şahid, sözümün həqiqət və səmmiyyətini ilə öz tərəfimdən yalnız Allahıma bu verdiyi nimətin şükürünün acizliyini etiraf edə bilərəm. Yəni Allahım səmimana etiraf edirəm ki, bu verdiyin nimətin şükürünün mən acizəm. Yəni bu qədərini demə imkanım var. O bəzən bütün burada indi hamımız yaş fərqi ilə fərqli insanlarıq. Məsələn, deyək, bəlkə içimizdə ən böyük, məsələn də, əmidsə bir 60-60-ın üstüdürsə, məsələn, 28-25 arası da, yəni 65-25-in arası burada toplaşmışıqsa, o cavan qardaşların məktəbli olan əzizləri bir neçə nəfərdə yaşı az. Kimi soruşsaq, uşaqlıqla bağlı bizim xatirəmiz var. Yaşlı insanların ən çox bir-biri ilə müzakirə etdiyi mövzulardan biri də vaxt mövzusudur. Məsələn, indi çərşənbədir, qarşıdan məsələn Novruz bayramı gəlir. Baxsaq, bizim vaxtda belə idi, yəni yaşlılar özü üçün deyil, orta yaş sayılırıqsa biz, bizdən kiçik nəsil belə deyək, sonrakı nəsil özü üçün. Yəni, biz bütün insanlar keçən vaxtla bağlı xatirələr danışır. Bizim vaxtda, F4-dür bizim vaxt. Yəni, halbuki vaxt baxımı ilə baxsaq, vaxt elə həmin vaxtdır. Yəni, vaxt əgər günəşin çıxıb şərqdə, günəşin şərqdə çıxıb qərbdə batması ilədirsa, günəş indi şimalda çıxıb cənubda batmır ki, elə yenə şərqdə çıxır, qərbdə batır. Deməli, o düşdüyümüz mühit, düşdüyümüz ailə, düşdüyümüz cəmiyyət fərqli olub. Dövr fərq. Amma zaman baxımı ilə zamanın əgər nisbəti götürsək, elə onda da həmin, məsələn, saat olub, həmin dörd fəsil olub, qışı, yazı, payızı, yay olub, indi də elə. Ona görə bəzi vaxtlar var ki, məsələn, hətta deyirsən ki, o illərimə qayıda bilmiş olsaydım, qayıtma imkanım olsaydı, mən qalan ömrümü o illərim üçün fəda verərdim. Yəni, keçmək bilmirsən, hələ nə qədər qalacaqsan, yaşayacaqsan. Deyirsən ki, gələn ilmi, yaşayacağım ömrümü mən o həmin günlər üçün qurban verməyə razıyam və hazıram. O səbəbdən mən əminliklə və qətiyyətlə söyləyirəm ki, bir neçə ildən sonra mı deyim, ya bir vaxtdan mı sonra bu səhərlərimiz həmin o qiymətli vaxtlarımızdan və ömrümüzün ən bərəkətli çağlarından olacaq. Yəni, doğrudan da bu nə qədər fəzilətli ola bilər ki, Allah ayında, Quran nazil olan ayda sən səhəri Allah evində açasan, əli ona dua edərək. Bu o demək deyil, ha? Bugün burada olanlar əziz insanlar da ola bilər, burada olmayıb bizdən üstün olan insanlar da olsun. Amma azından biz buradaykən, bu nimət bizə verilərkən, verilmişkən,
İstəyirəm əlimizdə olan nimətin az da olsa fərqinə varaq ki, Allah boynumuza minnət qoyaraq, ömürdən fürsət verərək, bizi necə bir nimətlə mükafatlandırıb, ömrümüzü necə ziynətləndirib. Bəzən insan onun içərisində olanda, nimətin içində olanda fərqinə varmır. Məsələn, maşın varındır, elə dərə, təpə, çala, çöşək bilmirsən, sürürsən. Amma maşını satandan sonra, əlindən çıxandan sonra o ki, yolda qalırsan və yaxud da, məsələn, sənə deyibsən, heç gecə bilməmsən, günüz bilməmsən, qulluğunda, xidmətində dayanmışsan, amma sənə yox deyəndə bəlkə də elə doğrudan da imkanı olmayıb, ha, həmin anda yox deyib. Hələ biz o biri tərəfləri düşünmürük, elə yaxşı mənə. Hətta düzünə belə olmuş olsa, yenə toxunur sənə. Deyirsən, köhnəsi olsun. Eyb yox, səhər elə duranda qonşular çağırım, itəliyib, xoda salsınlar, amma köhnə olsun, özümün olsun. Yəni, əlindəki nimət əlindəykən o qədər qədrin bilmirsən, o qədər fərqinə varmırsan. Amma əlindən çıxandan sonra başlayırsan onun qədrin bilmək. Bu vaxt da belədir. İndi həmd olsun, mübarək Ramazan ayının biz ikinci günündəyik. Sən demə, inşallah hələ 28 gün qabaqda var, gedərəm, eləyərəm. Yatdın, ayılmadın. Yatdın, yuxuya qaldın. İnsandır da, yəni məsələn, hər bir şey başımıza xəstələndin və yaxud da kənara səfərə getdin, bu fürsət evdəykən edmə, qazanma, əldə etmə savabın varkən, sən özün-özü könüllü bundan məhrum etmiş olursan. Ona görə bu bir müqəddimi idi ki, günün duası ilə də əlaqədar olmasa da, amma vaxtla bağlı, insan ömrü ilə bağlı olduğundan Allahla öz aramda hiss etdiklərimin, bu günümüzün dəyər və qiymətini anlamağımız üçün az da olsa günün duasına giriş olaraq, mən müqəddimə olaraq, öncəlik olaraq bunu qeyd etdim. Bəli, günün duasında Uca Rəbbimizə 3 dua edirik, qısa, konkret. Allahümə qarribni fihi ilə mərzatik. Allahım, bugün məni sənin razı qaldığın işlərə yaxın et. O işlər, o əməllər ki, sənin razılığını qazanmağıma səbəb olar. İstər danışığımda, istər hərəkətlərimdə, büsbütün sənin razılığını əldə edəcək nələr varsa, məni ona yaxın et. Mən sənin razılığını qazanmaq istəyirəm. İstəyirəm, sən məndən razı qalasan. Görün, duanın əhmiyyətinə baxın. Məsələn, valideyn övladına əgər övladlıq borcunu, övlad tam dürüst yerinə yetirəndə valideynin sözü nə olur? Oğlum, Allah səndən razı olsun. Balam, Allah səndən razı olsun. Yəni, bu razı sözü, mən keçən il xütbələrin birində qeyd etmişdim, bilmirəm, bugünkü gün, ikinci günün duasında idi, ya hansındasa, bir nəfər ərəb gəlir Peyğəmbər salavatullahın yanına, salavat zikr edək. Deyir, ey Allahın Rəsulu, mənə dua elə. Peyğəmbərimiz səhabə ətrafında deyir ki, Allah səndən razı olsun. Biraz keçir, bu ərəb deyir, ey Allahın Rəsulu, xahiş edirəm mənim üçün dua elə. Peyğəmbərimiz ikinci dəfə Allahın salavat salamı olsun ona, deyir, buyurur ki, Allah səndən razı olsun. Bu biraz kəm hövsəli olur. Allah heç kimi fəqirliklə, yoxsulluqla, çətinliklə, problemlərlə imtihana sınağa çəkməsin. İndi dünya belədir də, hərə bir şeyin imtihanındadır. Görürsən, biri ata-ana imtihanındadır. Biri övlad imtihanındadır, biri can imtihanındadır, biri bacı, biri qardaş, biri dost. Bir sözlə, baxsaq hərənin bir şeydə imtihanı var, sınağı var. Amma bu problemlər üst-üstə gələndə insan onu, Allah insanın çəkə bilmədiyi yüklə onu yükləməz. Bu, Allahın ədalət prinsipinə zid bir şeydir. Yəni, bəzən amma ağır ola bilər. Məsələn, götürdüyündə ağırlığı hiss eləyə bilərsən.
Ama götürebilirsen. Yani o ki narahatçılık yarananda insanda agresiya olur. Görsen ailede de belədir. Bəzən görsen o el sözü tıncıxmaq, yani səbirsizləşirsən və artıq qayıdırsan ailəyə də, böyüyə də, kiçiyə də, nə bilim vəsait. Amma insan səbrinə hakim ola bilsə, uğura gedən yol səbrə. İnnallaha yuhibbu sabirin. Allah səbr edənləri sevir. Allah dostu olmaq istəyirsənsə, səbirli olmalısan. Səbirləsən, yüksək zirvələri fəth edə biləcəksən. Bu, bir mənalı olaraq Allah kəlamıdır və qanundur. Əgər ucalmaq, yüksəlmək istəyirsənsə, ailədə, cəmiyyətdə, kollektivdə, harada varsan, orada mütləq yüksək səbrə sahib olmalısan. Böyük səbrin daşıyıcısı olmalısan ki, hadisələri aşırmaqda təmkinli olasan, insanlara münasibətdə həlim olasan. Əgər sən qaba və tünd xasiyyətdə olmuş olsan, istər ailədə, istər cəmiyyətdə, sənin ətrafında olan insanlar dağılışacaq. Cəmiyyətə ətrafında toplamaq üçün bu ilahi bir düsturdur, göstərişdir, qaydadır. Ailədə də, dostlar arasında da mülayim xasiyyətə, rəftara malik olmalısan ki, onlarda bir cazibə yaransın. Bütün insan özünə oxşayanları ya ətrafını özünə oxşatmağa çalışır və yaxud da özünə oxşar insanları başına yığır. Bu bir mənalı olaraq belədir. Məsələn, içki içənin ətrafında içki içənlər, narkoman ətrafında narkoman və yaxşı insanların ətrafında sən o qədər yaxşılığa sahib olmalısan ki, yaxşıları ovlaya biləsən və yaxud da yaxşılıq içində potensial imkanı olan insanları özüyə çəkib onu da yaxşı edə biləsən. O səbəbdən bu çətinlikləri olan bir insan səbirsizlik kəmhəsəl edir Allahın Rəsuluna. Deyir ki, ey Allahın Rəsulu, mən sənə iki dəfə də dedim, məni dua elə, sən elə bir cümlə, bir kəlmə elə deyirsən ki, Allah səndən razı olsun. Allahın Rəsulu təbəssüm edərək üçüncü kərə, üçüncü dəfə də buyurur ki, Allah səndən razı olsun və izahını verməyə. Buyurur ki, bu duaların ən üstünüdür. Bu Ərəbdən soruşur ki, sən istəmirsən behişdə gedəsən, sən istəmirsən cənnət əhli olasan, deyir istəyirəm. Deyir Allah hansı bəndəsindən razı qalsa, razı olsa, o behişdə əhli olan. Mən sənə bir dua elədim ki, Allah səndən razı olsun, yəni sən cənnət əhli olasan, behişdə gedəsən, bundan üstün bir dua bilirsən, deyir mən sənə eləyim. Yəni doğrudan da günümüzə biz belə bir dua ilə başlayırıq ki, Allahümme qarribni fihi ila mardatik. Ey mənim Allahım, məni bugün sənin razılığını qazanacaq və razılığını əldə edəcək işlərə yaxınlaşdır. Yəni bugün gördüyüm bütün işlərdən sən razı qalasan, deyəsən mən bu bəndəmdən razıyam. Və cənnibni fihi min səxatikə və nəqimatik. Allahım, bugün sənin qəzəbinə səbəb olacaq işlərdən məni uzaq et. Bilmərəm, bir söz deyərəm sənin qəzəbinə səbəb olaram. Bilmərəm, bir hərəkət eləyərəm sənin xoşuna gəlməz hərəkət olar. Bəyənmədiyin bir hərəkət. Allah, bugün sənin xoşlamadığın ifadə və hərəkətlərdən məni uzaq tut. Yəni, elə söz, elə bir hərəkət danışıb etməyim ki, həmin o danışığım və hərəkətim sənin mənim üçün əzab etmənə və mənim barəmdə qəzəblənməyinə səbəb olar. Və üçüncü duamız, və vaffiqni fihi li qiraəti ayatik bir rəhmətkə ya ərhəmən rahimin. Ey bağışlayanların ən mərhəmətlisi olan Allahım, bugün məni Quran-ı Kərimdən oxumağa, ayə və suriyələrdən faydalanmağa müvəffəq et. Yəni, bugün sənin səmavi kitabın olan Quran-ı Kərimdən oxuya bilim, oxumağı mənə nəsib et. Ola bilər, ərəbi bilmirsən, tərcüməsi var, götür tərcüməsini oxu. Telefon bəzən saatlarla əlində, telefondan asılı olaraq qalırsan, nə gözəl olar, elə Quran tilavətinə qulaq asasan, nə gözəl olar, tərcüməsini elə telefondan oxuyasan, ya Quranı əlinə alıb, Allah evində ya öz evində oxuyasan. Günümüzdə
3 dua etdik. Elə bununla da bitiririk. Allah'ım, bugün mənə sənin razılığını əldə edəcək əməlləri görməyə yaxınlaşdır. Allah'ım, sənin qəzəbinə və əzabına səbəb olacaq işlərdən məni uzaq tut və sənin kitabın olan Qur'an-ı Kerimdən oxumağı və Qur'an-ı Kerimi oxumağı mənə müvəffəq etkinən. Amin. Amin. Ya Rabbəl Aləmin. Allah'ım, bu rəhmət, bərəkət, məğfirət ayında tutduğumuz orucları, qıldığımız namazları, etdiyimiz duaları ali dərəcədə qəbul etkinən. Amin. İlahi Pərvərdigara, bizlər etiraf edirik, öz şəxsimə deyirəm, əli boş, üzü qara günahkar bəndələrik. Allah, günahlarımızı bağışlamamış, bizi dünyadan aparma cinən. Amin. Allah, bütün şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına, əmanət qoyub getdiyi körpə balalarına səbr-i əyyubi kəramət elə. Amin. Canlı şəhidlərimiz olan qazilərimizə acil şifa inayət elə. Amin. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi Allah ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. İlahi Pərvərdigara, zəmanə imamının zuhurunda təcil elə. Amin. Dini İslama quvvət vercinən. Amin. Dinin düşmənləri islah olarsa islah, olmazlarsa məhvi nabud etkinə. İlahi Pərvərdigara, bu günlərin qədrini, qiymətini bilənlərdən bizləri qərar vercinə. İlahi, bu günün fəzilətindən və savablı əməllərindən bizi məhrum eləmə. İlahi Pərvərdigara, bu əməllərimizin savablarından dünyasını dəyişən atalarımıza, analarımıza, büsbütün haqqı boynumuzda olanlara da pay ayırcınən. Etdiyimiz duaların qəbuluna və qəlbimizdə olan hacətlərin dualar çox, xəstəsi olanlar, borcu olub qaytara bilməyənlər, evi olub kirayədə qalıb çətinlikdə olanlar, övladı olmayan, büsbütün Allah qəlbimizdə olan o dualar, hacətlər ki var sənə, əyandı söyləməyə, bəyan etməyə nə hacət, Allah haqqımızda xeyirli olan büsbütün duaları qəbul elə. Amin. Etdiyimiz duaların qəbuluna Muhammed-u Ali Muhammedə üç ucalı Muhammedi sələvat. Allahümme səllə ala Muhammed Ali.